Laçının ölkənin ümumi enerji sisteminin qoşulması, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təchiz edilməsi üçün Azərenerji tərəfindən geniş miqyaslı işlər həyata keçirilir. Belə ki, 2021-ci ildə istismara verilən Kəlbəcər yarım stansiyasından Laçının Qorçu kəndinə 42 kilometr məsafədə 2 dövrəli olmaqla 110 kilovoltluq yüksək gərginlikli ötürmə xətti çəkilir. Bəzi yerlərdə 2200 metr yüksəklikdən dağlıq, sıldırım qayalıq, çaylaq, sıx meşəlik və ən əsası yolsuzluq şəraitində çəkilən ötürmə xəttinin trassası üzrə xüsusi buzlaşma əraziləri də nəzərə alınmaqla hər birinin çəkisi orta hesabla 10 ton, hündürlüyü 40 metr olan 250-yə qədər anker və aralıq dayaq bastırılır. Ağır tonlajlı dayaqların daşınması üçün xəttin trassası üzrə yol salınmaqla yanaşı bütün maneələr dəf edilir. 110 kilovoltluq xəttin üzərindəki ildırım ötürücü trosun içərisində 24 damarlı fiberoptik kabellə internet xətti çəkilir. Paralel olaraq Laçının Qorçu kəndində dəniz səviyyəsində 1800 metr yüksəklikdə 110-35-10 kilovoltluq rəqəmsal yarım stansiya tikilir. Laçın rayonunda yeni tikilən Qorçu yarım stansiyası Azərenerji tərəfindən işğaldan azad edilən ərazilərdə tikilən sayca 10-cu rəqəmsal yarım stansiyadır. Bu günə dək 9 yarım stansiya tikilərək istismara verilib və Qorçu yarım stansiyasının da bu ilin sonuna qədər istismara verilməsi nəzərdə tutulub. Laçında yeni tikilən rəqəmsal yarım stansiyada 110 kilovoltluq açıq, 35 və 10 kilovoltluq qapalı paylaşıcı qurğular yaradılacaq. Sistem əhəmiyyətli Qorçu yarım stansiyası məsafədən idarə olunan SCADA dispetcher idarə etmə sisteminə qoşulacaq və bunun üçün tikilməkdə olan idarə etmə binasında mikro SCADA sistemi yaradılacaq. Yeni yarım stansiya Laçında tikiləcək hava limanı, rayon ərazisindəki hərbi hissələri, gələcəkdə Laçında tikiləcək bütün infrastrukturu elektrik enerjisi ilə təchiz edəcək.